Geçmiş bizim, geleceği bizim dedik. Yola çıktık. Yıkıldık. Kalktık. Yorulduk. Güç taptık. Kederlendik. Hoşbəxtliyə köklendik. İnan, o her zaman bizimleydi. Her oyunda, her qələbədə. Alnımızın tərdiyən və kişiliyizə boyunluğu ilə olsun. Elə isə axıra üçün davam edəm. Amma xüsusən məğlubiyyətlərimizdə o bizimlə idi. İnandıq. Sizə, özümüzə, keçmişimizə, bugünümüzə və sabahımıza inandıq. Tarixin bir parçası olacağımıza, taxtımıza qayıdacağımıza inandıq. İnandıq. Bir gün yenə bu ölkənin flaqmanının zirvəyə qayıtmaq vaxtının çatdığına inandıq. Və budur. Həsrətə, ayrılığa, illərə, əziyyətlərə, kədərə, yorğunluğa, gücsüzlüyə qalib gəldik. Aid olduğumuz və aid olmalı olduğumuz yerə gəldik. Biz zirvedeyiz. Biz çempiyonuz. Qələbe bizi seçti. Biz qələbəni seçtik. İndi bizi yeni zirveler gözləyir. Ya zirveyi, ya zirvede.